Rusların Türkiye'ni kütləvi şekilde terk etmesi bizden de çoxdular. Ruslar daha çox Türkiye'dedirler, kardeş Türk ölkəsində. Özde biz illerde de belə rastlaşmışıq. Bizde de Ruslar çox olub, bu millet. Onlarla bir müəssisədə çalışmışıq, bir kollektivdə çalışmışıq. Onlar bizi məcbur edib ki, Rus dilində danışın. Ama özleri Azerbaycan dilində öyrənməyə nə həvəs göstəriblər. Özlərinə onu utanc gətirici bir şey hal biliblər. Ama Ruslar hamısı Türk dilində necə gözəl danışırlar orada yaşayanlar Ruslar. Hamı gedib Türk dilində danışır orada. Ruslar Türkiyəni kütləvi şəkildə tərk edirlər. Müsavat.com xəbər verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Qeyd olunur ki, təkcə Antalya'da son bir ildə əcnəblərin sayı 40 min nəfər azalıb. Geri dönüblər. Bu kirayə və mənzil qiymətlərinin artmasından sonra baş verib. Antalya'da mənzil və kirayə qiymətlərindəki artımın qarşısını almaq üçün 10 məhəllədə əcnəblərin yaşayış icazəsi dayandırılıb. Demək, onların orada yaşaması üçün icazə almalıdırlar. Vəziyyətdə Türkiyənin miqrasiya xidmətinin qaydaları sərtləşdirilməsi də təsir edib. Yaşayış icazələrinin uzadılmaması, yeni gələnlərə icazə verilməməsi, yüksək mənzil və kirayə qiymətləri səbəbindən Antalya'dan Dubaya və Serbiyaya intensiv köç var deyə məlumatda bildirilib. Məlumata görə bu miqrasiya Antalya'da mənzil və kirayə qiymətlərinin təxminən 15-25% azalmasına səbəb olub. Bəli, görür nələr baş verir. Qeyd edək ki, indi bu ölkələr vətəndaşlarının ən çox üstünlük verdiyi istirahət məkanı olan Antalya'da xeyli Rus və Ukraynalı yaşayır. Bəli, ona görə onlar hamı da bu dili öyrənməyə can atır və bir neçə aya mükəmməl bu dili öyrənir. Amma Azərbaycan dili necə vaxt Ruslar öyrənmək istəmiyiblər. Səbəblər nədir? Bax, bizim kişilər də Rus qadınlarını, Slavyanları çox sevib də, yəni Ukraynalıları, Belaruslar, amma onlar heç vaxt həvəs göstərməyiblər. Orada öyrənirlər. 2022-ci ilin fevral ayında başlayan Rusiya-Ukrayna müharibəsindən sonra iki ölkədən intensiv miqrasiya müşahidə olunur. Belə ki, 2020-ci ildə 94 min əcnəbinin yaşadığı Antalya'da bu rəqəm 2021-ci ildə 136.946, 2022-ci ildə isə 1487 nəfərə yüksəlib. Bu qədər.